Azərbaycan Hava Yolları Qapalı Səmrədarlı Cəmiyyəti bir sıra yerli kütləvi informasiya vasitələri və sosial şəbəkələrdə Moskvaya uçuşların bərpası ilə bağlı yayılan məlumatlara aydınlıq gətirib. Qurumun mətbuat xidmətindən bildirilib ki, yayılan məlumatlar həqiqətə uyğun deyil. Bir sıra yerli kütləvi informasiya vasitələri və sosial şəbəkələrdə Azərbaycan avia şirkətləri tərəfindən Moskva hava limanlarına uçuşların müəyyən tarixdən bərpası ilə bağlı yayılan məlumatlar həqiqətə uyğun deyil. Ölkənin Media daşıyıcıları tərəfindən bütün reyslərin yerinə yetirilməsi haqqında etibarlı məlumatlar Azalın rəsmi resurslarında yerləşdirilir. MÜZİK Abuş prokurorluğu Rusiyalı aliqarların Rusiyanın Ukraynaya qarşı hücumundan sonra tətbiq edilən sanksiyalardan yayınmağa çalışdığına dair sübutları aşkar edib. Bunu Abuş prokuroru Andrew Adams Reuters agentliyinə müsahibəsində deyib. Onun sözlərinə görə, Rusiyalı aliqarlar öz yaxtalarını, təyyarə və digər əmlaklarını gizlətməyə çalışırlar. Beynəlxalq iqtisadiyyat bu cür faktların aşkar edilməsi üçün yüksək səviyyədə əməkdaşlıq edir, lakin bəzən aliqarların bütün dünya üzrə saxta şirkətlər vasitəsilə gizlədilən əmlakını izləmək çətin olur. O bildirib ki, Rusiyalı aliqarxlar öz əmlaklarını başqa ölkələrdə gizlədirlər.